Uşaklar, gelin keçdiyimiz mövzularla bağlı kısa sorğu-sual edək. Başlayalım mı ben senden? Kızım, bu ilə başlayan mənə meyvə adı deyə bilərsən mi? Bağlan. Aferin, Rəsul, sən isə mənə bu ilə başlayan tərəvəz adı de. Bağında. Aferin sənə. Yaxşı, hansı ölkə, şəhər adları bu ilə başlayır, Ümit? Brazilya. Aferin, başqa? Brazilya, süperiz. Belə başlayan peşə adı deyə bilərsiniz mənə uşaqlar? Aha, fikirləşin. Baytar. Əla, baytar, başqa? Bağban. Əla, baytar kimə deyirlər uşaqlar? Heyvan adı. Yaxşı. Bəs Miray, insanlara sağaldan kimdir kızım? Həkim. Yaxşı, Rəsul, həkim hansı səslə başlayır? Hı. Hı səsi ilə. Yaxşı, hı ilə başlayan meyvə adı deyə bilərsən, ümidi mənə? Aha. Kömək eləyər uşaqlar? Hı ilə. Nə ola bilər, fikirləşin görüm. Meyvələri yadınıza salın. Aferin, heyva.